Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 2021-ci ilin Azərbaycan Respublikasında Nizami ili elan edilməsi haqqında sərəncam imzalayıb. Yanvar ayının 5-də imzalanan həmin sərəncam özündə yalnız Azərbaycan yazılı ədəbiyyatının yaradıcılarından biri olmaqla bərabər dünya ədəbiyyatının görkəmli nümayəndəsi, İşığı olduğu qədər də ibrətamiz və mənalı əsərlərin müəllifi olan böyük şairin anadan olmasının 880 illiyini ehtiva edir. Bu ali dövlət sənədi həm də daşıyıcısı olduğumuz dəyərlərdən ötəri bəşəri sivilizasiyanın böyük fikir sahiblərini bəxş etmiş millətin dəyərlərinin yolu getməkdə israrını təsdiq edən sənəddir. 880 il əvvəl Gəncədə doğulan, bütün ömrü boyu yaşadığı şəhəri tərk etməsə də, öz ağla gəlməz zəhməti sayəsində fars və ərəb dillərini dərindən mənimsəyən, özünə qədər yaranmış türk, fars və ərəb ədəbiyyatının fəlsəfəsini mükəmməl öyrənən, iki dildə türk və fars dillərində gözəl lirik, möhtəşəm epik şeir növləri yaradan Nizami Gəncəvi o ruhla yaşamış və yaratmışdır. 880 ildən artıq müddətdir ki, Nizami ancaq dərin məna yükü daşıyan, əvəzsiz şeir yükü ilə deyil, həm də insanlara elmin qüdrətini təlqin edən, onları yolun yolcusu olmağa dəvət edən bir misyoner kimi, yaxın şərqdə Orta Asiyaya qədər olan geniş coğrafiyada simvola dönübdür. Mən söz cadügəriyəm, tazə köhnə hər nə var. Mənim məftunum olar, mənim heyranım olar. Bütün sehirbazları mat qoyur sehrim mənim. Mələkləri aldadan əfsundu şeirim mənim. Gəncəm Babilim mənim, Harutu yandırmada. Ən uzaq ulduzları zöhrəm nurlandırmada. Ürəyin şəklidir Nizaminin sözləri. Mənim halal sehrimlə daim canlı tipdir. Nizami Gəncəvi yaradıcılığının sistemli şəkildə tədqiqatlara cəlb edilməsi fundamenti, tədqiqat materiallarının akademik səviyyədə nəşr olunması, ümumiyyətlə mütəfəkkir şairin ədəbi irsinin ədəbiyyatşünaslıq elminin diqqət mərkəzində olmasıdır.